Test 1. Test 1'de bizden singular, yani təkdə olan isimlerin sırasını seçmək tələb olunur. O zaman cəmləri çıxsaq, təkləri rahatlıqla tapa bilərik. A variantda fit ayaqlar cəmsimdir, B-də good small əmtəə cəmsimdir, C-də trouser şalvarlar cəmsimdir, E-də də polis polislər cəmsimdir. Doğru cavab qalır D variantı. Glass şüşə və ya stəkan deməkdir, tək isimdir. News silent isimdir, həmçinin tək isimdir. Computer, computer deməkdir, silent tək isimdir. Doğru cevabımız D variantı. Ümumiyyətlə sizden tək isim soruşursa, siz həm sayılan tək isimleri, həm də sayılan isimleri götürə bilərsiniz. Doğru cevab D. Test 2. Test 2-də də bizdən singular, yəni təkdə olan isimlerin sırasını seçmək tələb olunur. O zaman cəmləri gəlin çıxaq. A variantında main kişiler cəmisindir. C variantına baxaq. C variantında giz qazlar cəmsimdir. D variantında closes paltarlar cəmsimdir. E variantında sheep qoyun, həm qoyun, həm də qoyunlar deməkdir. Təki cəmi eynidir. Amma scissors qayçılar deməkdir cəmsimdir. Doğru cavabımız B variantı qalır. Forest meşə tək isimdir. Petrol benzin tək isimdir. Carrot yer kökü tək isimdir. Doğru cavab B. Test 3. Test 3 de bizden yine singular, yani tekdə olan isimlerin sırasını seçmək tələb olunur. O zaman cəmləri gəlin çıxaq. A variantda people insanlar cəmsimdir. B-də mice insanlar cəmsimdir. C-də cattle malqara sürüsü cəmsimdir. E-də tiz dişlər cəmsimdir. O zaman doğru variant D qalır. Progress inkişaf dərəqi tək isimdir. Wealth var dövlət sərvət deməkdir tək isimdir. Tribe qəbilə tək isimdir. Doğru cavab D. Test 4. Test 4 də bizə singular, yəni təkdə olan isimləri yenə soruşur. O zaman nə edək? Cəmləri gəlin çıxaq. A variantda oxusun öküzlər cəm isimdir. B-də poultry, ev quşları və ya quşçuluq deməyi cəm isimdir. C variantında women, qadınlar cəm isimdir. D variantında statesman, dövlət xadimləri cəm isimdir. Doğru cavab qalır E variantı. Wheat, buğda deməkdir, sayılma isimdir. Həm də tək götürürük. Country, ölkə, tək isimdir. Flow, un, sayılma isimdir. Həmçinin nə kimi qəbul edirik? Tək kimi qəbul edirik. Doğru cavabımız E variantı. Test 5. Test 5-də də bizdə singular, yəni təkdə olan isimləri soruşur. O zaman cəmləri gəlin çıxaq. A variantında tongs, maşa deməkdir, cəm isimdir. Yəni iki hissəsi olduğu üçün cəm isim sayılır. C variantında gifts, hədiyələr cəm isimdir. D variantında lice, bitlər deməkdir cəm isimdir. Kökündən dəyişən isimdir bu həmçinin. E variantında children, uşaqlar cəm isimdir. Doğru cavabımız nə qalır? B variantı water, su sayılma isimdir. Həmçinin tək isimdir. News, xəbər sayılma isimdir. Həmçinin tək isimdir. Leaf, yarpaq sayılan tək isimdir. Doğru cavabımız nə qalır? B. Test 6. Test 6 da bizden yine singular, yani tekde olan isimleri soruşur. O zaman gəlin cəmləri çıxaq. A variantda sportsman, idmançılar cəm isimdir. B-də people, insanlar cəm isimdir. C-də cins şalvar cəm isimdir. E-də mice, insanlar cəm isimdir. Doğru cavabımız D variantı qalır. Physics, fizika deməkdir. Fənn adıdır, yani sayılma isimdir. Həmçinin necə isimdir? Tək isimdir. Lekciya, mühasirə tək isimdir. Glass, şüşə və ya stəkan tək isimdir. Doğru cavab D. Test 7. Test 7-də bizə singular, yəni təkdə olan isimləri soruşur. O zaman gəlin cəmləri çıxaq. A variantda spectacles, eynək deməkdir cəm isimdir. B variantda scales, tərəzi deməkdir cəm isimdir. C variantda arms, qollar və ya silahlar deməkdir cəm isimdir. D variantında da polis, polislər cəm isimdir. Doğru cavabımız nə qalır? E variantı. Soap, sabun deməkdir. Sayılma isimdir. Həmçinin tək isimdir. War, müharibə tək isimdir. Pamphlet-də qələm yoldaşı tək isimdir. Doğru cavab E. Test 8. Test 8-də də bizdə singular, yəni təkdə olan isimləri soruşur. O zaman cəmləri gəlin çıxaq. A variantda polis, polislər cəm isimdir. B-də tiz, dişlər cəm isimdir. C-də cattle, malqara sürüsü cəm isimdir. E variantında da trouser, şalvarlar cəm isimdir. Doğru cavab qalır D variantı. İnəmi, düşmən tək isimdir. Physics, fizika tək isimdir. News, xəbər tək isimdir. Bayaqlar dediyimiz kimi sayılma isimləri də nə kimi götürürük? Tək kimi götürürük. Physics, news sözləri sayılmasalar da biz onu nə kimi götürürük? Tək isim kimi qəbul edirik. Doğru cavabımız nədir? D variantı. Test 9. Test 9-da da bizə singular, yəni təkdə olan isimləri soruşur. O zaman cəmləri gəlin çıxaq. A variantında giz qazlar cəm isimdir. B-də closes paltar deməkdir cəm isimdir. D variantı spectacles, eynək deməkdir cəm isimdir. E variantında da lots, kömbələr deməkdir, cəm isimdir. Doğru cavabımız nə qalır? C variantı. Pudding, sıyıq. Sound, səs. Paper, kağız və ya qəzet sözləri qalır. Doğru cavab C.
Tes 10'da da bizden singular yani tekte olan isimleri soruşur. Gen cemleri çıxar. A variantı policemen, polisler cemsimdir. C variantında oxen, öküzler cemsimdir. D variantı skates, terezler cemsimdir. Y'de de trouser, şalvarlar cemsimdir. Doğru variantımız ne kalır? B variantı citizen, vətəndaş təqsimdir. Manuscript, el yazma təqsimdir. Optics, optika, elm adıdır təqsimdir. Doğru cevabımız B. Test 11. Bizden yine singular, yani tekstil olan isimleri soruşur. Gən cəmləri çıxar. B variantı Gucci mal əmtəl cəmsimdir. C'de scissors qayçılar cəmsimdir. Feelings hisslər cəmsimdir. D variantı fit ayaqlar cəmsimdir. Y'de de glasses stəkanlar və ya eynək deməkdir cəmsimdir. Doğru cavab nə qalır? A variantı history tarix təkdir. Athletics atletika deməkdir təkdir. Hammer çəkici deməkdir o da təksimdir. Doğru cavabımız A. Test 12. Bizden yine singular tekte olan isimlerin sırasını soruşur. O zaman gen cemleri çıxar. A variantı fireplaces, ocaqlar cemsimdir. C'de refugees, qaçqınlar cemsimdir. D variantı satellites, peşler cemsimdir. Y'de dentist, diş həkimleri cemsimdir. Doğru cevap o zaman ne kalır? B variantı sinek gəlyan adı tekdir. Institution, institut tekdir. Measles, xəstəliyin adıdır. Qızılca deməkdir təksimdir. Doğru cevap o zaman B variantı. Test 13. Bizden artık burada plural yani cem isimlerin sırasını soruşur. O zaman gelin tekleri çıxar. A'da B gilə meyve tekdir. B'de news haber tekdir. Həmçin physics, fizika tek isimdir. C'de meja ölçü veya ölçüm demektir tek isimdir. Cheese pendir tek isimdir. Y variantında da business iş tek isimdir. Doğru cevabımız ne kalır? D variantı contest, müsabakalar veya yarışmalar demektir, cemsimdir. Stairs, nerdivan veya pilleçan demektir, cemsimdir. Closes, palpaltar demektir, cemsimdir. Doğru cevabımız D. Test 14. Bizden ne soruşur? Plural cemsimlerin sırasını soruşur. O zaman tekleri gəlin çıxaq. A variantı economics, iqtisadiyyat təksimdir. B'de treaty, müqavilə təksimdir. C'de permission ve luggage sözleri təksimdir. D variantı baxırız. Ki, cəm görsən hamısı, ama lakin sister in loss yazı bu yanlışdır. Yəni, yazılış xətası var. Yəni, cəm şəkildisini sonuncu sözə yox, loss'a yox, sister'a ait artırmalıydılar. Yəni, burada da yazılış xətası olduğu için bunu da götürmürəm. Doğru cavabı nə qalır? Y variant, poultry, ev quşları və ya quşçuluq cəmsimdir. Polis, polislər cəmsimdir. Grapes də üzümlər deməkdir cəmsimdir. Doğru cavabımız nə qalır? Y variant, doğru cavabı ya. Test 15. Bizden plural, yəni cəmsimlərin sırasını soruşur. O zaman gəlin təkləri çıxaq. A'da hostess ev sahibəsi deməkdir təksimdir. B'de strawberry çiyələk deməkdir təksimdir. D variantı athletics atletika deməkdir təksimdir. Y variantında closing geyim veya libas deməkdir təksimdir. Bunu bəlkə də qarışdırarsınız. Nə sözdən qarışdırarsınız? Closes sözü ilə qarışdırarsınız. Closes paltar deməkdir cəmsimdir bu. Ama closing necə isimdir? Sayılma isimdir. Həm də necə isimdir? Tək isimdir. Closing ama nə deməkdir? Geyim veya libas deməkdir. Closing geyim veya libas deməkdir. Ama closes nə deməkdir? Paltar deməkdir. Closes cəmdir. Closing ama nədir? Təkdir. O zaman cəmlər hansı variantımız qalır? C variantı. Gates darvazalar, sportsmen idmançılar, letters məktublar və hərflər sözü qalır. Doğru cavab C. Test 16. Bizdən yenə plural, yəni cəm isimləri soruşur. O zaman gəlin təkləri çıxaq. Y variantında teddy bear oyuncaq ayı təksimdir. D-də mathematics riyaziyyat təksimdir. C-də identity şəxsiyyət və ya kimlik deməkdir təksimdir. B-də melodi melodiya təksimdir. Doğru cavab qalır A variantı. A variantı clergy ruhanilər deməkdir. Toplu isimdir. Həm də nə sayılır? Cəm isim sayılır. Leaves yarpaqlar cəmsimdir. AMN-də təyyarətçilər deməkdir cəmsimdir. Doğru cavabımız qalır A variantı. Doğru cavab A. Test 17. Bizdən plural, yəni cəm isimlərin sırasını seçmək tələb olunur. O zaman gəlin təkləri çıxaq. A variantında need, this təksimdir. Baggage, bagaj təksimdir. B-də forces, qala təksimdir. C-də head mistress, qadın müdür və ya qadın direktor deməkdir təksimdir. D variantında politics, siyaset təksimdir. O zaman doğru cavabımız nə qalır? Y variantı. Riches var dövlət. Sentences cümlələr. People insanlar. Doğru cavab Y.
Test 18. Bizden yine plural, yani cəm isimler sırasını seçmeye tələb olunur. O zaman gəlin təkləri çıxır. A variantı hey, sat və ya tük deməkdir. Tək isimdir. History, tarix, tək isimdir. Ümumiyyətlə, fən və elm adları salimi isimlerdir. Həmçinin necə isimlerdir? Tək isimlerdir. B variantında pudding, sıyık, tək isimdir. Phonetics, fonetika, tək isimdir. C variantında qalsın. D variantında mes, dağınıqlıq deməkdir. Tək isimdir. E variantında weather, hava, tək isimdir. Fruit, meyvə, tək isimdir. Doğru cavab nə qalır? C variantı. Needles, iğneler deməkdir. Cəm isimdir. Aircraft, həm təyyarə deməkdir, həm də təyyarələr deməkdir. Təki cəmi eyni olan isimdir. Yəni mən bunu tək kimi də, cəm kimi də qəbul edə bilərəm. Cattle da nə deməkdir? Malqara sürüsü, cəm isimdir. Doğru cavabımız C. Test 19. Bizdən yenə plural cəm isimlərin sırasını seçmək tələb olunur. O zaman təkləri gəlin çıxaq. A variantı atletika deməkdir, tək isimdir. B variantında bilyard oyunu deməkdir, tək isimdir. Sonundakı S sizi aldatmasın, sözün quruluşu belədir. Bilyard, yəni bilyard oyunu deməkdir, tək isimdir. C variantında wool, yun, tək isimdir. Y variantında da politik, siyaset, tək isimdir. Doğru cevap kalır D variantı. Feathers, lələklər, cəm isimdir. Wings, kanadlar, cəm isimdir. Policeman, polislər, cəm isimdir. Doğru cevap D. Test 20. Bizdən yenə plural, yəni cəm isimlərin sırasını seçmək tələb olunur. O zaman gəlin təkləri çıxaq. A variantında mammal, məməli deməkdir, tək isimdir. B variantında bedroom, hamam otağı, tək isimdir. C variantında stomach, mədə, tək isimdir. Y'de de mathematics, riyaziyyat tək isimdir. Çünkü demişdi, fən ve elm adları həm sayılmaya isimler, həm də tək isimlerdir. Doğru cevab ne kalır? D variantı, oxsun, öküzler, cəm isimdir. Stairs, nərdivan veya pilləkan deməkdir, cəm isimdir. Dolphins, delfinler deməkdir, cəm isimdir. Doğru cevab D. Test 21. Test 21'de de bizden plural, yəni cəm isimlerin sırasını seçmək tələb olunur. O zaman gəlin təkləri çıxar. A variantında ham, dəvənin belində çıxan çıxıntıya deyilir. Dilimizdə buna hörgüc və ya donqarda deyilir, tək isimdir. B variantı medicine, tibb və ya dərman deməkdir, tək isimdir. C-də poison, zəhər deməkdir, tək isimdir. D-də petroleum, benzin deməkdir, tək isimdir. Doğru cavabımız qalır, Y variantı. Avenues, xiyabanlar. Assemblies, iclaslar və ya toplantılar. Dishes-də qablar və ya xörəklər deməkdir. Doğru cavab Y. Test 22. Bizdən yenə eyni qaydada plural, yəni cəm isimləri soruşur. O zaman gəl təkləri çıxaq. A variantı aerobics, aerobika deməkdir, tək isimdir. B-də collection, kolleksiya deməkdir, tək isimdir. C-də fertilizer, gübrə deməkdir, tək isimdir. Y variantında da abundance, bolluq deməkdir, tək isimdir. Doğru cavab o zaman nə qalır? D variantı. Rainforest, yağış meşələri və ya cəngəllikləri deməkdir, cəm isimdir. Diseases, xəstəliklər deməkdir, cəm isimdir. Insects, həşəratlar deməkdir, cəm isimdir. Doğru cavab D. Test 23. Test 23-də bizdən plural, yəni cəm isimlərin sırasını seçmək tələb olunur. O zaman təkləri gəlin çıxaq. A variantında upland, dağlıq deməkdir, yəni yuxarı əraziləri nəzərdə tutur, yəni dağlıq ərazini nəzərdə tutur, tək isimdir. C variantı arthritis, artrit deməkdir, yəni artrit xəstəliyi nəzərdə tutur, tək isimdir. B variantında crop, məhsul, tək isimdir. Y-də də highway, şose, yəni avtomobil yolu, tək isimdir. Doğru cavabımız nə qalır? B variantı seeds, toxumlar, pounds. Pound həm pul vahididir, hə ingilis pulu vahididir, yəni ingilis puludur. Həmçində çəki vahididir, yəni pound 453 qrama bərabər olan çəki vahididir. Yəni burada da S artırmışam, cəmləmişam. Poundlar cəm isimdir. Providers, təminatçılar cəm isimdir. Doğru cavabımız B variantı edir, doğru cavab B. Test 24. Test 24-də də bizdən plural, yəni cəm isimləri soruşur. O zaman təkləri gəlin çıxaq. A variantı eksperiment, sınaq və ya təcrübə deməkdir, tək isimdir. C variantı gimnastik, gimnastika deməkdir, tək isimdir. D-də knee, diz deməkdir, tək isimdir. Y-də də can, konserva qabı deməkdir, tək isimdir. Doğru cavabımız qalır nə? B variantı, üçü də cəmdir. Composers, bəstəkarlar cəm isimdir. Slaves, qullar cəm isimdir. Violence, skripkalar cəm isimdir. Doğru cavab B. Test 25. Test 25-də bizə countable, yəni sayıla bilən isimlərin sırasını soruşur. O zaman bizdən sayılan soruşursa, onda sayılmayanları gəlin çıxaq variantlarda.
Mesela başta E variantından sup mayedi, yani sup demeydi, çorba demeydi, maye halındadır, sayılmır. S variantında rubbish, zibit sayılmır. Yani karşıtı, yani zibidin kanker bir ölçüsü veya kuruluşu yoktu sayılmır. Hemsinin burada toothpaste, diş pastası sayılmır. Diş pastası diyende de yani diş pastası özün yok, içindeki mayeni nezarda tutur sayılmır. D variantında information, məlumat sözü sayılmır. Y'de de gold, kızıl materyalın adıdır. Yani kızıl diyende üzüğü ise bileziği alınacak mısın? Kızıl diye de materyalın adıdır. Yani kızıl sayılmır. O zaman sayılanlar hansılar oldu? Üçü de sayılan varyantımız. Tabii ki A varyantı kalır. Bol çasa demektir. Tabii ki çasanı sayabiliriz. Bir çasa, iki çasa diyebiliriz. Melon yemiş, eyni kaydada sayılan isimdi. Captain, kapitan da insandı. Bir kapitan, iki kapitan diyebiliriz. Doğru cevabımız A. Test 26. Test 26'da da bizden ne soruşur? Count, yani sayılabilen isimlerin sırasını soruşur. O zaman neyin yiyeceksin? Sayılmayanlar çıkar. A variantında baksanız luggage, yük demeydi, sayılmayan isimdi. B variantında furniture, mebel sayılmayan isimdi. C'de trafik, nakliyat sayılmayan isimdi. Hemsinin fuel, yanacak sayılır. Hem sayılır hem sayılmır. Yani olsa trafik yeri çıkmıştı. Yani yanacak ne demek? Ümumiyyətlə yanacaqdan danışırsa sayılmır, ama yanacağın növlərindən danışsa onu da saya bilərik. Onsuz da trafikə görə variantı çıxmışdıq. D variantında water, su sayılmır. O zaman ne kalır? Üçü de sayılan variantımız ne kalır? Y variantı. Refugee, qaçqın sayılır. Tutaq ki, ölkəmizin 1 milyondan artıq qaçqını var, sayılabilir. Plant, bitki veya zavod deməkdir, sayılır. Fish de balık deməkdir, sayılır. Doğru cevap Y. Test 27. Test 27'de bizden yine countable, yani sayılan isimleri soruşur. O zaman neyi? Sayılmayanlar gelin çıxar. Mesela A variantı cheese, peynir sayılmayan isimdi. B'de juice, meyve şirası sayılmayan isimdi. C'de news haber sayılmayan isimdi. D'ye variantına baksanız puding, sıyık demektir sayılmayan isimdi. Çok tabaşir sayılmayan isimdi. Doğru cevabımız ne kalır? D variantı. Farm, firma sayılan isimdi. Track is sayılır. Tailor, dərzi sayılır. Doğru cevap D. Test 28. Bizden yine countable, yani sayılan isimleri soruşur. O zaman neyi sayılmayanlar gəlin çıxar? Mesela A variantında milk, süt sayılmır çünkü mayidir. B variantında butter, çereyağı, o da sayılmayan isimdir. C'de music, musiqi sayılmayan isimdir. D variantında da money, pul sayılmayan isimdir. Doğru cevabımız ne kalır? Y variantı. Church, kilise sayılan isimdir. Language, dil sayılır. Tutaş iki dil bilirəm. Foot, ayaq sayılan isimdir. Doğru cevabımız ne? Y variantı kalır. Test 29. Bizden yine eyni kaydada countable, yani sayılan isimleri soruşur. O zaman neyi sayılmayan isimleri gəlin çıxar? Mesela A variantında trafik, nəqliyyat sayılmayan isimdir. C variantı extinction, nesil tükənməsi sayılmayan isimdir. Həmçinin grass ot sayılmayan isimlərə daxildir. D variantında pis, sülh ve gimnastika sözleri sayılmayan isimlərdir. Y variantında sugar, şəkər tozu sayılmayan isimdir. O zaman sayılan isimler hansı kalır? Üçü de sayılan olan variantımız B. House, ev sayılır. Pound, çəki vahidi, həm də pul vahididir sayılır. Foreigner, xarici vətəndaş sayılır. Doğru cevap B. Test 30. Test 30'da da bizden countable, yani sayılan isimleri soruşur. O zaman sayılmayanları gəlin çıxaq. A variantı soap, sabun sayılmır. C variantı master, hardal sayılmır. D variantında diligence, çalışkanlık, mücerret isimli sayılmır. Y variantında da honey, bal, mayedi sayılma isimli. O zaman üçü de sayılan isimle kalır. B variantı potato, kartof sayılır. Shelf, raf demektir. O da sayılır. Nail, tırnak veya mismar demektir, sayılır. Doğru cevap B. Test 31. Test 31'de de bizden countable, yani sayılan isimler sırasını soruşur. O zaman neyini? Sayılmayanları gəlin çıxaq. A variantı guest sayılma isimdir. B'de glory, şan, şöhret sayılma isimdir. Hepsinin wine, şarap sayılma isimdir. D variantında coal, kömür sayılma isimdir. Y'de de bread, çörek ve copper, mis sözleri sayılma isimlere dahildir. O zaman üçü de sayılan variantımız ne kalır? C variantı. Address sayılır. Adres demektir veya ünvan demektir.
Foot ayak sayılır. Cloud bulut sayılır. İngilizler bulut sayılır. Yani biz saymasak bile İngilizler sayılır. İstisna isimlere dahil edelim. Doğru cevabımız C variantı. Test osçı. Test osçıda da bizden yine countable yani sayılan isimleri soruşur. O zaman neyini sayılmayanlar can çıkar. A variantında kindness, mehribanlık demeydi. Müzeres isimde sayılmayan isimlere dahildi. B'de blood, gun demeydi. Sayılmayan isimlere dahildi. Çünkü mayedi. Hemsin peace, sülh demeydi. Müzeres isimde sayılmayan isimlere dahildi. D variantı with, buğda sayılmayan isimdi. Y variantında da progress, inkişaf ve spant sünger sözleri salime isimlere dahildi. O zaman üçü de sayılan variantımız ne kalır? C variantı hamet seçit, ceket yaçit, army ordu. Üçü de sayılan variantımız C variantı. Doğru cevap C. Test osçuz. Test osçuz da bizden yine count sayılan isimleri soruşur. O zaman neyini? Sayılmayanları cansıza. B variantı money pul sayılma isimdi. C'de trafik nakliyat sayılma isimdi. D variantı bata çereyağı sayılma isimdi. Y'de de snow guard sayılma isimlere dahildi. O zaman bizden sayılan soruşursa üçü de sayılan variantımız A variantıdır. Bak bedre sayılan isimdi. Host ev sahibi. Ev sahibi sayılan isimdi. Play oyun veya tamaşa demektir sayılan isimdi. Doğru cevabımız A. Test 34. Test 34 de bizden artık uncountable yani sayılabilmeyen isimlerin sırasını soruşur. O zaman bizden sayılabilmeyen isim soruşursa, sayılmayan isimler soruşursa onda neyi? Sayılanları gelin çıkar. A variantı envelope açıkça veya zerf demektir sayılan isimdi. B variantı meal yemek demektir sayılan isimdi. D variantı da grape üzüm sayılan isimdi. Y variantı da kettle çaydan sayılan isimdi. Üçü de sayılma isim ne kalır? S variantı. Patience sabir demeydi, müzerretti. Glue yapışkan demeydi, mahiyedi. Sugar şeker tozu toz alındadır. Sayılma isimlere dahildi. Patience, glue and sugar. Doğru cevabımız S variantı. Test 35. Test 35'te de bizden yani uncountable yani sayılabilme isimlerin sırasını soruşur. O zaman neyine? Sayılanları gelen çıxar. A variantı citizen vatandaş sayılır. B variantında short köynek sayılır. C variantında hill tepe sayılır. Həmçinin answer cavab sayılır. Y variantında da match oyun veya kibrit sözü sayılan isimdir. O zaman doğru cavab nə qalır? D variantı silk ipək sayılmır. Materialın adıdır. Vezə hava sayılmır. Permission icazə sayılmır. Doğru cavab D. Test 36. Test 36'da da bizden yine uncountable yani sayılabilme isimleri soruşur. O zaman sayılanları gelin çıkar. A variantı ox öküz sayılır. C variantında degree derece sayılır. D variantına baksak map harita sayılır. Y'de de dream ve flower sözleri sayılan isimlere dahildir. Dream yani arzu hayal demeydi. Flower de gül demeydi sayılan isimdi. Onda sayılmayan hansı variant kalır? B variant silver, gümüş sayılmır. Business, iş sayılmır. Rice, düğü sayılmır. Doğru cevap B. Test 37. Test 37'de de bizden uncountable sayılmayan isimleri soruşur. Onda sayılanları gelin çıkar. A variantı village, kent sayılır. B'de age, yaş sayılır. C'de ways, güldan sözü sayılır. Y variantında da part, hisse sözü sayılır. Mesela 2 hisse, 3 hisse diyebiliriz. Doğru cevap ne variantı kalır? D variantı. Copper, mis demektir sayılmır. Çünkü materyal adıdır. Harm, ziyan sayılmır. Physics, fizika, elmin adıdır. Sayılma isimlere dahildir. Doğru cevap D. Test 38. Test 38'de de bizden yine uncountable, yani sayılma isimlerin sırasını seçmeyi talep olunur. O zaman biz neyini? Sayılanları gelin çıkar. A variantı mouse'dan sayılan isimdir. B'de woman, kadın, hemsinin sheep, koyun sözleri sayılan isimlerdi. C variantında baksak tuz, dişler, diş sözü sayılan isimdi. Hemsinin machine, maşın sözü sayılan isimdi. Y variantında da office, yani office sözü sayılan isimdi. Doğru cevap ne kalır? D variantı. Bread, çörek sayılmır. Progress, inkişaf direkt sayılmır. Jewelry, daşkaş demektir sayılma isimdi. Alkohol, spirtli içki demektir, sayılma isimdir. Çünkü mayedir. Doğru cevabımız nedir? D variantı. Doğru cevap D.
Tezos 9. Tezos 9'da da bize uncountable yani sayılma isimleri soruşur. O zaman sayılanlar gelen çıkar. Mesela A variantında companion yoldaş demekti sayılan isimdi. B de impression teessürat demekti. Mücerret olsa böyle istisna isim içi sayılırdı. C variantında thought yani düşünce fikir düşünce demekti. Bu da istisnalara dahil edildi sayılan isimdi. D variantı kalsın. Y variantında da garage yani garaj sözü sayılan isimdi. O zaman dördü de sayılma isimine kalır. D variantı. Master hardal sayılmır. Caveat cürüz sayılmır. Vocabulary lügat sayılmır. Lügat diyen de buradaki yani fiziki şekilde yani kitabı nezerde tutmur. Sadece insanın söz ihtiyatını nezerde tutur. Mesela sizin lügatınız ne kadar söz ihtiyatınızı nezerde tutur. Sayılma isim de equipment de avadanlık sayılma isimdi. Dördü de sayılma isimimiz. Doğru cevap D. Test 40. Test 40'da da bize uncountable yani sayılma isimleri soruşur. O zaman neyi? Sayılanları gelip çıkar. Mesela A variantında employee işçi sayılan isimdi. C variantında conductor idaresi rehber veya dirijör demeydi sayılan isimdi. D variantında forehead alın demeydi sayılan isimdi. Y variantı examination, imtihan veya yoklama demeydi sayılan isimdi. Hepsinin newspaper, gazet sözü nedir sayılan isimdi. Dördü de sayılma isimimiz hangisi variant kalır? B variantı, hospitality, konakperveriş sayılmır. Blood, gun sayılmır. Lemonade, limonat sayılmır. Chemistry, kimya sayılmır. Doğru cevap, Bahçe, B variantı. Test 41. Test 41'de bizden yine uncountable sayılabilme isimleri soruşur. O zaman gelen sayılanlar var. Mesela A variantında feather, leleç sayılan isimdi. Hamster, language, dil sözü sayılan isimdi. B variantına baksana, accident, gaza sözü sayılandı. C'de voice, ses sözü sayılır. Y variantında da cloud, bulut sözü sayılır. O zaman sayılma isimler hansı kaldı? Dördü de sayılmayan. D variantı. Laughter, gülüş sayılmır. Çok tabaşı sayılmır. Futbol, idman adı da sayılmır. Honey, bal sayılmır. Doğru cevap D. Test kırışçı. Test kırışçıda da bize uncountable yani sayılma isimleri soruşur. O zaman sayılanları gelin çıkar. Mesela A variantı envelope. Açıkta veya zarf demeydi sayılan isimdi. B variantında penknife. Zip sağ demeydi sayılan isimdi. Landlady ev sahibi demeydi veya torpaq sahibi demeydi sayılan isimdi. C variantı kalsın. D variantında report hesabat sözü sayılan isimdi. Y variantında lisensiya sayılır. Church kilise sayılır. Doğru variant ne kalır? C variantı with book'da sayılmır. Permission icazə sayılmır. Spaghetti spagetti sayılmır. Plastik sayılmır. Doğru cevap C. Test 43. Bizden doğru variantı seçmek talep olunur. Bakak cümlemize. They, I own two shirts and several pairs of. Diyor ki ben iki köyneye ve bir neçe cütte falan şeye sahibim. Burada siz neye dikkat edeceksiniz? Cüt söhbətinə. Diyor ki bir neçe cüt neyse sahibim. Yaxşı cüt deyirəmsə burada yazacağım isim necə olmalıdır? En az iki dənə olmalıdır, doğru mu? İki dənədirsə demək nədə olmalıdır? Cəmdə olmalıdır. Yaxşı bir neçə cüt ayaqqabılar deyə bilərəm, deyərəm. Amma bir neçə cüt şalvar olar, yoxsa şalvarlar olar. Şalvarlar olmalıydı burada. Bu yanlışdır. Üçüncü də bir neçə cüt uzun boğaz çəkmə yoxsa çəkmələr olardı. Yenə çəkmələr olardı. Bu da yanlışdır. Bir neçə cüt əlcəklər deyə bilərəm mi? Deyərəm, doğrudur. O zaman burada cəm isim yazacağımıza göre iki tane cəm isimimiz var. Bir ve dördüncü variantlar. Doğru cevap C. Test 44. Test 44'de bizden doğru expression yani ifadeler seçmeyi talep olunur. O zaman bakalım birinci. A sack of milk yazı. Bir kisə süt. Sütü kisə ilə ölçə bilərik mi? Yox. Bir kisə süt deyəmməliyik. Yani bu ifadəmiz yanlışdır. İkinciye bakalım. Two glasses of wine. İki stəkan şərab deyə bilərik mi? Deyərik yani. İki stəkan şərab. İkinci ifadəmiz doğrudur. Üçüncüye bakın. A pair of mustard. Bir cüt hardal. Hardala bir cüt deyənmərik bu ifadəmiz yanlışdır. Dördüncüye bakın. A plate of ne? Porridge. Bir boşqab sıyıq. Bir boşqab sıyıq deyə bilərik mi? Deyərik. O zaman dördüncü ifadəmiz doğru. Doğru cevabımız ne kaldı? Two glasses of wine. İki stəkan şərab. Bir de dördüncü, a plate of porridge, bir boşqab sıyıq.
İki, doğru cevabımız 2 ve 4 A variantı. Test 45. Test 45'te bizden doğru expressions yani ifadeler seçmeyi talep olunur. Baha. Birinci de a slice of advice yazıp bir dilim məsləhət yanlıştı. Bir dilim çörek olabilir, bir dilim limon olabilir ama bir dilim məsləhət olmaz. Yanlıştı. Bəs əvvəzdən nə işlənər? Əvvəzdən bir parça məsləhət deyərdi. Onda necə olardı? A piece of advice şəklində yazsaydıq, bir parça məsləhət desəydi, doğru olardı. Ama a slice of advice nədir? Səhvdir. İkinciyə baxaq. A can of beans. A can nə deməkdir? Bir konserva qabı deməkdir. Beans də lobyalar. Yəni, bir konserva lobya veya konservləşdirilmiş lobyanı nəzərdə tutur. İkinci ifadəmiz doğrudur. Üçüncüyə baxsa, a lump of water yazıb bir parça su. Yanlışdır. Necə olar? Suyu nə ilə ölçərdik? Litrlə bir litr su deyə bilərdim, bir stəkan su deyə bilərdim. Ama bir parça su nədir? Demək ki, yanlışdır. Dördüncü də a piece of chalk. Bir parça təbaşir ola bilərmi? Olar, yəni təbaşirin bir parçası və ya bir parça təbaşir mümkündür. Dörd də doğrudur. O zaman doğru cevabımız 2 və 4 A variantıdır. Test 46. Bizdən doğru variantı seçmək tələb olunur. Baxıb cümləmizə. There are 100. De, burada var 100. Aha, 100 yadda saxlayın ki, 100 deməkdir. İfadə olaraq sizi burada et saçdırmasın. 100 bərabərdir 100 sözünə. Yəni rəqəmlə yazsa 100-ə bərabərdir. Buradakı E 1 deməkdir. Yəni 1 dənə 100 deməkdir. 100 1 dənə 100. 2 dənə 100 desəm nə olacaq? 200 olacaq nə? 200. Rəqəmlə yazsa 200. Yəni buradakı E nə göstərir? 100. 2 yazsam artıq 200. 300 yazsam artıq 300 olacaq. Yəni bu şəkildə davam edəcək. Buradakı E nəyə aiddir o zaman? 100-ə aiddir. Yaxşı. İndi 100 dənə mən at deyərəm yoxsa atlar deyərəm? Təbii ki, nə deyərsiniz? Bəli, atlar deyərsiniz. Onda nə olar? 100 horses rəqəmlə yazsam bu şəkildə olar. Sözlə yazsam necə olacaq? 100 horses bu şəkildə olacaq. Fikir və bəzi tələbələr nə çaşdırır adətən? Düşünürlər ki, burada sonda yəni cəm şəkilsi varsa, qarşıdakı artikl düşməyə. Amma bu artikl buna at sözünə heç bir aidiyyatı yoxdur. Buradakı a hundred aiddir. Yəni ikisi bir yerdə yədir. 100 atlar, yəni 100 atları nəzərdə tutur, yəni 100 dənə at. O zaman birincidə 100 nə olacaq? Horses. Ya olacaq B variantım ya da E variantım. İkisindən biri doğru cavabdır. Damda baxırıq 40, yəni 40 dənə də nəyim var? Qoyunum var. Sonra belə bir şey demişdi. Qoyun nə idi? Sheep sözü idi. E sheep nə idi? Qoyun idi, bir qoyun. Bəs qoyunlar deyəndə necə deyirdi? Məsələn, çoxlu qoyunlar. E sheep bir qoyun, çoxlu qoyunlar many yenə sheep olurdu. Yaxşı, bəs bunun sonuna s artırırdıq mı? Yox, artırmırdıq. Çünki qoyunun təki də cəmi deyildi. Amma əslində mən many sheep yazsam, səhv olardı ifadəm. Yəni, qoyunun təki də sheepdir, cəmi də sheepdir. O zaman burada da 40 dənə qoyun deyirəmsə, onda B variantında sheep yazıb yanlışdır. O zaman nə olar variantımız? Y variantı, 40 sheep. Və bir dənə də E yazı burada. Bir dənə də nəyim var, dəvəm var. E yazdığına görə tək isim götürürəm. A camel. Doğru cavab nə qalır? Y variantı. Baxın, cümlənin tərcüməsi belə olur. Deyib, biləklərin fermasında 100 horse, yəni 100 dənə at var, 40 sheep, 40 dənə qoyu var, a camel, 1 dənə də dəvə var. Doğru cavab Y. Test 47. Bizdən doğru variantı seçmək tələb olunur. Baxaq birinciyə. Etinov bir konserva qabını nəzər tutur. O zaman etinov nə deyərəm? Sardines. Bir konserva qabı sardinyalar. İkinci də ebakso bir qutu demək, bir qutu nə deyirəm? Matches, yəni kibritlər. Ebakso matches, yəni bir qutu kibrit deməkdir. Ecarov da bir banka demək, bir banka nə deyirik? Cəm, yəni mürəbbə, bir bankada mürəbbə. O zaman doğru variant nə olur? 1-ə, 5, 2-ə, 3-ə, doğru cavab S. Test 48, doğru variant seçin. Baxsanız birinci ifadəmizə, ebakso bir dəstə və ya bir salxım deməkdir. Ebansov hemen bir salxım mənasında Ebansov bananas deyə bilərik mi? Deyərik, yəni bir salxım bananlar. İkinci, a tube of bir kanal və ya bir turba deməkdir. A tube of toothpaste olacaq, yəni bir turba diş pastası. Amma yəni bir dənə diri diş pastasını nəzərdə tutur. Əgər fikir verirsə, diş pastasının qabı turba şəklindədir. Ona görə ingilislər a tube of ifadəsini istifadə edirlər bunun üçün. Üçüncü də a drop of da bir damcı deməkdir. A drop of water deyə bilərik mi? Bir damcı su. O zaman doğru variant nə qalır? 1-ə, 5, 2-ə, 3-ə, A. Doğru cavab S. Test 49. Doğru variantı seçin. Baxaq. A cup of bir fincan demək. Bir fincan nə ola bilər? Green tea, yəni yaşıl çay.
A Cup of Green Tea, bir fincan yaşıl çay. İkinci de A pinch of bir çimdik demeli. Bir çimdik ne olabilir? Duz olabilir. A pinch of salt, bir çimdik duz. Üçüncü de A piece of bir parça demeli. Bir parça uygun gelen variantınız B variantı kalır. Information. Bir parça malumat. A piece of information, bir parça malumat. Doğru cevap sonunda ne olur? 1'e C, 2'ye A, 3'e B. 1'e C, 2'ye A, 3'e B. Doğru cevap D. Test 50. Bizden doğru variant seçmeyi talep olunur. Baxa. A piece of bir parça. Bir parça ne olabilir? Şişe olabilir. Olar. Həmçinin bir parçanın musiqi də deyə bilər kimi deyər A piece of music. O da doğrudur. İkinciyə baxa. A jar of bir banka nə ola bilər? Bal ola bilər. Üçüncüdə də a sheet of bir list deməkdir. Hə, bir list nə ola bilər? Şüşə ola bilər. O zaman 3-ə nə uyğun gələcək? A uyğun gələcək. Onda biri mən yalnız C-yə götürəcəm. Yəni ikisində də bir hərəsində bir yerini uyğunlaşdırdığım üçün a piece of music deyəcəm. Bir parça musiqi. A jar of honey, bir banka bal. A sheet of the glass, bir list şişə, yəni şüşənin listini nəzərdə tutur. O zaman nə olur variantımız? 1-ə C, 2-yə B, 3-ə A. C, B, A. Hansı variant qalır? C variantı. Doğru cavab C. Test 51. Bizdən doğru variant seçmək tələb olunur. Baxa, a loaf of bir kömbə deməkdir. Bir kömbə nə ola bilər? Bread, çörək. Bir kömbə çörək, yəni bir dənə diri çörək nəzərdə tutur. İkinci, a kilo of nə ola bilər? 1 kilo wheat, buğda ola bilər. Üçüncü də a barrel of da 1 baril nə ola bilər? Oil, neft ola bilər. O zaman doğru variant nə qalır? 1-ə B, 2-yə A, 3-ə C. 1-ə B, 2-yə A, 3-ə C. Doğru cavab A. Test 52. Doğru variantı seçin. Baxaq. A glass of 1 stəkan. 1 stəkan nə deyə bilərik? Lemonade. Yəni 1 stəkan limonad. İkinci, a bar of bir qəlb və ya bir parça deməkdir. A bar of chocolate deyərəm, bir parça şokolad. Üçüncü də a sack of nə deməkdir? Bir kisə deməkdir. Bir kisə nə deyərik? Flow un. Doğru cavabında nə qalır? 1-ə C, 2-yə B, 3-ə A, C, B, A. Doğru cavab C. Test 53. Bizdən cəm formaları doğru olan variantı istəyir. O zaman baxsa birinci, qan silah, qan yazıb silahlar doğrudur. Ümumi qayda olaraq demişdi ki, əksər isimlərin cəmi nə ilə düzəlir? S artırmaqla düzəlir. Sonu X, S, SS, SH, CH, TCH ilə bitən isimlərin cəmi isə ES ilə düzəlir. Burada da baxıram ki, buradakı ismin sonu N ilə bitir. Yəni, bu qaydaya tabi edir. Yəni, ümumi qaydadır. Sən nə artırmasın, S artırmasın. Birinci düz. Qan silah, qan silahlar doğrudur. İkinci yanlışdır. Demişdik ki, qayda olaraq, əgər ismin sonunda F hərfi varsa, o F hərfi nəyə çevrilməlidir? V-yə çevrilməlidir və üzərinə əlavə olunmalıdır? Yes əlavə olunmalıdır. Elif nə deməkdir? Bir yarpaq deməkdir. Cəmləsəm yarpaqlar desəm, nə olacaq? Leaves olacaq. Sondakı bu F hərfini nəyə çevirirəm? V-yə çevirirəm. Üzərinə də nə əlavə edirəm? Yes əlavə edirəm. Bu şəkildə cəmləməliydim. Yanlışdır. Sonra üçüncü də yanlışdır. Üçüncü de mouse sandı. Bunun cəm forması necə olur? Kökündən dəyişməklə düzəlir. E, mouse bir sitan. Sitanlar necə deyirdi? Mice deyirdi. Yəni necə isimdir? Kökündən dəyişməklə yaranan isimdir cəm forması. Onda bu da yanlışdır. Təbii ki, dördüncü artıq doğru variantımızdır. Dörddə də baxıram story hekayə. Story hekayələr yazıb doğrudur. Demişdik ki, sonda Y hərfi varsa, bundan qabaq da Samit varsa, yəni Samit üstə yəni Y hərfi varsa, sondakı Y nəyə çevrilməlisə? A-ya çevrilməlisən, sonra da I-ya əlavə etməlisən. Doğrudur. Story, hekayə. Stories nədir? Hekayələr. Doğru cavab 1 və 4 Y variantı edir. Test 54. Bizdən doğru cəm forması olan isimləri istəyir. O zaman baxaq. 1 və 3-cü variantlarımız yanlışdır. Bir də emən kişi deməkdir. Cəm forması nə olur? Men kişilər. Üçüncü də an ox, öküz deməkdir. Cəm forması nə olur? Oxun öküzlər şəklində olur. Yəni bunlar necə isimlərdir demişdik? Kökündən dəyişən isimlərdir. O zaman 1 və 3-cü variantlarımız nədir? Yanlışdır. Bunlar silək. İkinci varianta baxsaq, əgər ismin sonu F ilə bitirdisə nə əlavə edirdi? Sondakı F-i V-yə çevrildi, üzərinə Y əlavə edirdi. Baxıram ki, qaydaya əməl ediblər. Wolf canavar, wolfish canavarlar. 2 doğru. 4-cüyə də baxırıq ki, ismin sonu CS ilə bitəndə sonuna nə əlavə edirdi? YS əlavə edirdi. Burada da qayda əməl ediblər. Church kilsə, churches kilsələr.
O zaman 2 ve 4 doğru cevabımız. Doğru cevap A. T 55. Bizden yine doğru var. Seçmek olur. Olunur. Head of bir baş demeli. Bir baş ne olabilir? Cabbage çelen. Head of cabbage bir baş çelen. Şimdi a lump of bir parça demeli. A lump of sugar olar. Bir parça şeker tozu. Yani bir tane kendi nezarı tutur. Üçüncü de a piece of bir parça demeydi. A piece of advice olar. A piece of advice bir parça mesleğe. O zaman doğru variant ne kalır? 1'e B, 2'ye A, 3'e S, B, A, S. Doğru cevap. Test aralığında doğru cevap seçin. Baxaq, a pair of bir cüt demeydi. Bir cüt ne olabilir? Gloves elcəklər. A pair of gloves bir cüt elcək. İkinci, a cluster of bir salxım demeydi. Ne olar? Üzümler olar. A cluster of grapes bir salxım üzüm. Üçüncü de a bar of bir gəlib veya bir parça demeydi. A bar of ne olacak? Soğuk. A bar of soap ne demeydi? Bir parça sabun veya bir qəlib sabun demeydi. O zaman doğru cevap ne kalır? 1'e S, 2'ye A, 3'e B. Doğru cevap D. Test 57. Doğru cevabı seçin. Yine baxaq. Birinci de a couple of bir cüt demeydi. Bir cüt ne olabilir? Weeks haftalar. A couple of weeks bir cüt hafta. Yani 2 haftanın nezarı tutur. İkinci de a glass of bir stəkan ne olabilir? Soda. Yani, a glass of soda. Bir stəkan soda. A can of da bir konserve kabı ne olabilir? Beans, lobyalar. A can of beans, bir konserve lobya. Onda doğru cevap ne kalır? 1'e S, 2'ye B, 3'e A, S, B, A. Doğru cevap S. T 58. Bizden cümleleri, isimleri cəmdə olan cümleleri seçmək tələb olunur. Yani elə cümlə seçməliyik ki, oradakı isimler hamısı cəmdə olsun. Baxaq. Birinci de, some of the children, yani ne demektir, uşaqların bəziləri, birinci ismimiz cəmdir, are severely allergic to nuts. Yani deyir ki, ciddi şekilde fındıklara, yani qərəzli meyvelere karşı alerjiyası olur. Baxıram ki, uşaqlar da cəmdir, nuts da cəmdir. Birinci şərtimizi ödüyür. Kesə ikinciye. The woman, aha kadın, tək. Will get up oyanacaq when the bell rings. Zəng çalındı, zəng də tək. O zaman ödəmədi şərtimizi. Üçüncüye bari, I bought this pen. Mən bu qələmi aldım, qələm tək. One hour, bir saat before evvel, yəni hour sözü də tək. Before my bike was stolen. Velosipedim uğurlanmamışdan öncə bir saat əvvəl aldım. Baxıram ki, bütün isimlər təkdir. Ödəmiş şərtimizi bunu silək. Dördüncüye baxaq. I found magazines, jurnallar tapdım. And newspapers, gazeteler tapdım. In the rooms, otaqlarda. Baxıram, jurnallarla, gazeteler de, otaqlar da. Üçü de nədir? Cəmdədir. O zaman şərtimizi ödəyir. Doğru cavab nədir? 1 ve 4, C variantı. Test 59. Bizden yine de isimleri cəmdə olan cümleleri seçmeyi tələb olunur. Baxaq. Birinci de deyir ki, I put it on the wall for everyone to see. Mən deyim, bunu divarın üzerinde koydum veya divarın üzerine astım. Hamının görmesi için. Baxıram, burada yegane bir tane isimimiz var. Wall, divar. O da təkdədir. Ödəmədi şərtimizi. Bizə nə lazımdır? Cəm isim lazımdır. İkinciyə baxıram. They become better doctors and stronger people. Onlar deyirəm, daha yaxşı həkimlər və daha güclü insanlar oldular. Baxıram, iki tane isimimiz var. Doctors və people. İkisi de nədir? Cəmdədir. Həkimlər və insanlar. İkinci ödəyir şərtimizi. Üçüncüye bakıyorum. My sister's final word was really impressive. Bazımın deyip final sözü çok təsirliydi. İki tane ismimiz var. Sister, təkdir. Word sözü de nədir? Təkdir. Yani şartımızı ödəmədik. Bunu da silirəm. Dördüncüye bakıyorum. You need several kilos of sardines to cook it. Sənə ehtiyacın, sənə lazımdır daha doğrusu. Bir neçə kilo sardinya bunu bişirmək üçün. Bakıyorum ki, kilos da cəmdir, sardines de cəmdir. İki tane ismim var, ikisi de cəmdədir. Ödədi şərtimizi. Doğru cavabında ne kalır? 2 ve 4 Y variantı. Test 60. Bizden countable, yani sayılabilen isimli cümleleri seçmek tələb olunur. O zaman baxaq birinci. He proved that the victim was beaten with two hands. O, sübut etdi ki, victim, yani qurban, was beaten with two hands. İki el ile vurulub. Baxıram ki, burada qurban sözü de sayılan isimdir. Bir qurban, iki qurban deyə bilirik. Həmçinin əl sözü de sayılan isimdir. Əllər deyə bilirik. O zaman birinci ödəyir şərtimizi. Keçək ikinciyə. I think there is oil and coal everywhere. İki tane ismimiz var. Oil ve coal.
Deyir ki, mən düşünürüm ki, hər yerdə neft və kömür var. Neft və kömür sözleri sayılmı isimlerdir. Çünki materialdır, materialların adıdır. Bunu silək. Üçüncüye baxaq. We went home, biz eve getdik and closed the windows, pəncərləri bağladıq. Baxıram ki, ev də sayılır, pəncərə də sayılır. Üçüncü ödəyiş şərtimizi. Dördüncüye baxaq. She is much interested in literature. O, ədəbiyyatla maraqlanır. Yəni, ədəbiyyatla çox maraqlanır. Burada ədəbiyyat sözü sayılmı isimdir. Çünki elm adıdır və ya fənn adıdır. Demişdik ki, elm və fənn adları necə isimlərdir? Sayılmı isimlərdir. O zaman doğru cavabımız nə qalır? Sayılan isimli variantlarımız 1 və 3. Doğru cavab B variantı. Bugünkü dərsimizdə bu qədər. Hələlik sağ olun, özünüzə yaxşı baxın. Allah'a əmanət olun.